İnfo Xəbər kanalımıza xoş gəlmisiniz. Kanalımıza abunə olmağı, videolarımızı bəyənib və yorumlarda Qarabağ Azərbaycandır yazmağı unutmayın. Öncədən hər kəsə təşəkkürlər. Rusiyanın Qaradənizdə yanğın baş verərək sıradan çıxan Vsevolod Bobrov adlı gəminin Ukrayna ordusu tərəfindən vurulduğu məlum olub. Bu barədə Ukrayna ordusunun nümayəndəsi Sergi Bratçuk açıqlama verib bildirilib ki, Rus gəmisi raketlə vurulub. Qeyd edək ki, ötən gün Fransa mətbuatı İlan adası sahillərində Rusiyanın strateji önəmə sahib müasir tipli arxa təminat gəmisində yanğın baş verdiyi barədə məlumat yaymışdı. Yanğın gəmiyə ciddi zərər verib, gəmi çətinliklə də olsa Sevastopol limanına çatıb, heyət üzvləri xilas edilib, həmin gəmidən Rusiyanın arsenalında cəmi 2 ədəd var. Rusiya Prezidenti Vladimir Putin Təhlükəsizlik Şurasının iclasını çağırıb. Bu barədə Kremlin sözçüsü Dmitri Peskov deyib. İclasda Ukraynadakı müharibənin gedişatı, həmçinin Finlandiya və İsveçin NATO-ya üzv olmaq qərarı müzakirə olunur. Putin bu qərarın yaradacağı riskləri və atıla biləcək cavab addımlarını müzakirə edəcək. Gözləntilərə görə iclasdan sonra Rusiya Ukraynada hücum planını daha da şiddətləndirəcək. Ukrayna prezidenti Volodymyr Zelenski Rusiyanın dövlət başçısı Vladimir Putinlə təkbətək görüşməyə hazır olduğunu bildirib. Bunu Ukrayna lideri İtaliyanın Rai 1 telekanalına müsahibəsində açıqlayıb. Məsələ hər gün daha da mürəkkəbləşir. Şəxsən mən belə hesab edirəm. Çünki kiçik şəhərlər artıq işğaldan azad edilir. Üstəgəl Rusiyanın vandallığı ilə bağlı faktlar çoxalır. İndi cəmiyyət danışıqlara müsbət yanaşmır, amma mən prezident kimi Putinlə danışmağa hazıram. Ancaq birbaşa onunla, vasitəçiləri olmadan və ultimatum dili ilə yox, dialoq şərtləri daxilində deyə o söyləyib. Xatırladaq ki, Vladimir Zelenski bu yaxınlarda qeyd etmişdi ki, əsir götürülən mülki əhalinin və hərbiçilərin öldürülməsinə görə Ukrayna Rusiya ilə danışıqları tamamilə dayandıra bilər. Ukraynanın azad edilmiş Cənub əraziləri Rusiyanın daha bir regiona çevriləcək. Bunu RIA Novosti açıqlamasında Krım Respublikası Nazirlər Şurası sədrinin müavini, Krım Respublikasının Rusiya Federasiyası prezidenti yanında daimi nümayəndəsi Georgi Muradov deyib. Mən şübhə etmirəm ki, keçmiş Ukraynanın cənubunda azad edilmiş ərazilər Rusiyanın daha bir regiona çevriləcək. Bu region əhalisi üçün müsiyyətimizdən sonra qiymətləndirdiyimiz kimi 8 il Ukraynasistlərin repressiya və zorakılığı şəraitində yaşamış xalqın öz iradəsidir. Rusiya bundan sonra soydaşlarımızın fundamental hüquqlarının tapdalanmasına qərbin sifarişi ilə Rus dünyasına cəzasız olaraq atəş açmasına imkan verməyəcək deyə Muradov qeyd edib. Onun sözlərinə görə vaxtı ilə Ukraynaya hədiyə olunan Cənub Şərq əraziləri tarixi Tavrid ərazisi kimi hər zaman Rus olub, orada Rus dilli əhaliyə yaxın insanlar yaşayır. Bizim ümumi mədəniyyətimiz, kodumuz var. Artıq bu gün biz insanların dinç həyatı haqqında düşünürük. Bu ərazilərdə hərbi mülki administrasiyalar formalaşır. Rusiya telekanalları bura gəlib, məktəblərdə rusca dərsliklər peyda olub. Rus rublu regionun iqtisadiyyatına uğurla daxil olur deyə daimi nümayəndə vurğulayıb. Qeyd edək ki, Rusiya hərbiçiləri Ukraynada apardıqları xüsusi əməliyyat zamanı ölkənin cənubundakı Xerson vilayətinin bütün ərazisini və Zaporojye vilayətinin Azovyan hissəsini nəzarətə götürüb. Bu ərazilərdə hərbi mülki administrasiyalar formalaşdırılıb, Rusiya telekanallarının və radiolarının yayımına başlanılıb, Kırımla ticarət əlaqələri bərpa olunur. Hakim Vahid Rusiya Partiyasının İmumi Şurasının katibi Andrey Turçak bir müddət əvvəl demişdi ki, Rusiya Xerson vilayətinə həmişəlik gəlib, buna heç bir şübhə olmamalıdır. Region administrasiyasının rəhbəri Vladimir Saldo isə vurğulayıb ki, Xerson artıq böyük bir ailənin Rusiya Federasiyasının ayrılması hissəsidir. Hərbi ekspert. Qarabağda yerləşən hərbi qüvvələri dünyada heç kim sülhməramlı qüvvə olaraq tanımır. Postlarının sayı 27-dən artıq ola bilməz.
Qarabağda müvəqqəti yerləşdirilən Rusiya sülh məramlıları iki nəzarət buraxılış məntəqəsini ləğv edərək oradan çıxıblar. Erməni mediası xəbər verir ki, sökülən hər iki nəzarət buraxılış məntəqəsi Xocavənd və Xocalı rayonlarında yerləşirdi. Bildirilib ki, sülh məramlılar həmin kəndlərdə nəzarət buraxılış məntəqəsi saxlamağı mənasız hesab edib, ona görə də onu söküblər. Ərazidən çıxan Rusiyalı hərbiçilərin hara köçürülməsi haqqında məlumat verilməyib. Qeyd edək ki, ötən ay Rusiya Müdafiə Nazirliyinin rəsmi saytında dərc edilmiş xəritələrdən belə məlum olmuşdu ki, sülh məramlıların müşahidə, post və məntəqələrinin sayı artırılıb. Bildirilirdi ki, sülh məramlıların məsuliyyət zonasındakı xəritədə müşahidə postlarının sayının 27-dən 33-a qaldırıldığı qeyd olunub. Ancaq bir gün sonra xəritədə yenidən düzəliş edilib və postların sayı 10 noyabr razılaşmasında nəzərdə tutulduğu kimi 27-yə yenidirilib. Bu arada, Qarabağda yerləşən sülh məramlıların qolundakı kvadrat içində Z hərfli şevron olan şəkillər yayılıb. Aydın görünür ki, bölgədə müvəqqəti yerləşdirilən Rusiya sülh məramlıları bununla öz missiyalarından kənara çıxırlar. Bu məlumat nə dərəcədə həqiqət əks etdirə bilər və doğrudursa, sülh məramlılar bunu Bakının razılığı olmadan edə bilərmi? Ümumiyyətlə, postların sayını artırmaq səlahiyyətləri varmı? Z hərfi Rusiya ordusunun simvoluna mı çevrilir? Hərbi ekspert Polkovnik Rövşən Məhərramov yeni müsavata bildirdi ki, Rusiya sülh məramlı qüvvələri Azərbaycan ərazisinə daxil olduqdan indiyə qədər sülhün müdafiəsindən başqa hər cür işlərlə məşğuldular. Nəticədə biz bu müddətdə ən müxtəlif problemlərlə üzləşmişik. Şuşa postunda Azərbaycan əskərlərinin üzərinə qumbara atan erməni terrorçunu sülh məramlılar tutdular və dərhal azad etdilər. Separatçıları ruhlandıran, qızışdıran ən müxtəlif hərəkətlərə də sülh məramlılar dəfələrlə yol veriblər. Sülh məramlıların iştirakı ilə qanunsuz erməni silahlı dəstələri Azərbaycan ərazisində səngərlər qazıblar. Sülh məramlıların gözləri önündə silahlı ermənilər Ağdərə-Kəlbəcər yolunda Azərbaycanın yük daşıyan hərbi karvanına hücum ediblər. Bu kimi ən müxtəlif çoxsaylı hadisələr yaşanıb və yaşanmaqdadır ki, bu da Rusiya sülh məramlılarının öz missiyasını yerinə yetirmədiyini sübuta yetirir. Rusiyanın Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən qüvvələrinin davranışları sülh məramlı missiyası ilə uyğun gəlmir. 10 noyabr üç tərəfli bəyanatında göstərilir ki, Rusiya sülh məramlılarının 27 postu ola bilər və postların sayı Azərbaycanla razılaşmadan həyata keçirilə bilməz. İndi onlar Azərbaycanla razılaşmadan postların sayını artırırsa, əvvəla bu üç tərəfli bəyanatın pozulmasıdır. İkincisi Azərbaycanın əsəblərini tarıma çəkməkdir. Ümumiyyətlə Rusiya Müdafiə Nazirliyi son aylarda Azərbaycan konstitusiyasına, beynəlxalq qanunlara və üç tərəfli bəyanata hörmətsizlik etməklə məşğuldur. Azərbaycana qarşı təxribatlara yol verilir. İndi bu post məsələsi də Azərbaycana qarşı növbəti təxribatdır. Ruslar Azərbaycanın ədalətli qələbəsini yeni reallığı daxilən qəbul edə bilmirlər. Ona görə də tez-tez təxribatlara, çirkin oyunlara əl atırlar. Bir daha deyirəm ki, 27 postdan yuxarı say tərkibini ruslar artıra bilməz. Artırıblarsa tamamilə qanunsuzluq ediblər və artırılan postlar Azərbaycan ərazisində Azərbaycan dövlətlə razılaşdırılmadan qurulmuş qanunsuz postlar sayılır. Hərbi ekspert onu da qeyd etdi ki, əslində Qarabağda yerləşən hərbi qüvvələri dünyada heç kim sülh məramlı qüvvə olaraq tanımır. Onları dünyada sülh məramlı kimi tanıyan yoxdur. Nə BMT, nə də digər hansısa böyük bir beynəlxalq təşkilat. Rusiya hərbiçilərinə sülh məramlı statusu verib. Dünya birliyi də yaxşı bilir ki, Rusiya hərbi qüvvələri heç zaman sülh yaratma, sülhün qorunması ilə məşğul deyillər və olmayacaqlar da. Rusiya silahlı qüvvələrindən olduğu heç bir yerdə sülhün olması mümkün deyil. Çünki onlar sülhə qarşıdırlar, sülhün olmaması üçün hər cür təxribatlara əl atırlar. Rövşən Məhərramov onu da dedi ki, Rus sülh məramlılarının təcrübəli hərbiçilərinin əksəriyyəti Ukraynaya aparılıb, onların əvəzinə təcrübəsiz, yəni hərbi çağırışçılar Qarabağa gətirilib. Hazırda sülh məramlıların tərkibinə zabit heyətinin sayı əvvəlki dövrlərlə müqayisədə çox azdır. O ki, qaldı Z hərfinin Rus sülh məramlı qüvvələrinin hərbiçilərinin qoluna emblem kimi yazılmasına, bu da daha bir təxribatdır. Ukrayna müharibəsində Rusiya Z hərfini bütün hərbi texnikasının, hərbiçilərinin geyiminin üzərinə yazılıb.
yazıb artıq. Bütün dünyada bu işarə işğalı zorakılığı simvoliz etməkdədir. İndi Rus sülhməramlılar qollarına Z hərfini yazmaqla həm də Azərbaycanı öz aləmlərində hədələyirlər. Z hərfi Rus ordusunun işğalçılıq simvoluna çevrilib. Onların kənar ərazilərə çıxmasına gəlincə, buna Azərbaycan silahlı qüvvələri imkan verməməlidir. Sülhməramlı adlanan qüvvələrin nəzarətində hansı ərazilər olmalıdır, hamısı üç hərfli bəyanatda əksini tapır. O ərazilərdən kənara çıxa bilməzlər.